Bayaq mən məclisin əvvəlində o başda, lap uzaqda kimi görsəm yaxşıdır. Hamımızın sevdiyi, böyük hörmət bəslədiyi. Radio dalğalarından onun səsini eşidəndə bütün Azərbaycanı görürük. Rəmiş qardaşımızı gördük. Ürəkdən alqışlayaq və Rəmişi dəvət elədik. Təvazökarlığa bax, gələn kimi məclisin o əvvəlində, o başında əyləşib irəli gəlməyə dedi, bura yaxşıdır, elə sağlıq olsun, ora gələcəm. Amma onu çox gecikdirmədik. Uzaqda əyləşməsin sənətkarımız və yuxarı başa keçsin, onun səsini eşidək. Bir də alqışlayaq ürəkdən xalqımızın gözəl sənətkarı Rəmiş qardaşımızı. Onun üstündə xalq sözü var, xalqın böyük sənətkarı. Buyur qardaş, söz sənindir. Thank you.
Musiki derman kimidir? Dili bimarım için musiki derman kimidir? Onsuz alemde bu alem mene zindan kimidir? Unudar derdi gemi, kim eşider musigini? Sanar dünya o zaman Bağ-ı Gülistan kimidir? Bəxtəvər kimsədir o xəlqi ki var musigisi? Musiqi bilmeyen ülke necə viran kimidir? Tare kemançaya bax, naləsi gülzarı tutub, gül pərağında o da halı perişan kimidir? Ne deyir könlümü oymağla, oyulmağla sega? Göze göz yaşları tek bir belə dolmağla sega? Onun her perdesi ah, her bəmi qəm, her zili o, qəlbə ateş çiliyir. Hökmeyliyir ağla sega. Bizi dünyanın o dar çerçevesinden çıkarır. Dəli xallardakı hönkürtüyə dalmaqla səgar.
anamın özsüdü tek sen halalımsan halalım. Ne deyirsen məni məndən belə almaqla seyyar. Könül hıçkırtısı, qəlb ateşi, can yangısıdır. Sən mənim gözyaşım ol, çağla seyyar, çağla seyyar. Bəxtiyarınla könül telləri titrər beləcə, deyər ahəstəcə, hey, ağla seyyar, ağla seyyar. Yaşa.